Şəkər olmayan nə edə bilər? Şəkərə tutulmayın. Şəkər xəstəsi olmaq istəmirsinizsə də, şəkər xəstəsinin qidalanmalı olduğu kimi qidanın şəkər xəstəliyinə tutulmayacaqsınız. Yəni, bilirsiniz, karbohidratlardan aşırı istifadə etməmək, hər şeyin qədərini bilmək, qədərini öyrənmək, daha çox lifli qidalardan, proteinlərdən, tərəvəzlərdən bol-bol istifadə etmək sizi şəkər xəstəliyindən ən azından profilaktik olaraq qoruya bilər. Həm də qidalanma ilə paralel sizin gündəlik fiziki aktivliyiniz də çox böyük önəm kəsb edir. Bu da ən azından hüceyrələrinizin insulinə qarşı olan həssaslığının profilaktik olaraq itirilməməsinə gətirib çıxarda bilər. Gün ərzində, məsələn, əzələ idmanları olsun, məşqlər olsun, bu sizin hüceyrələrinizin insulinə qarşı olan həssaslığını yüksək səviyyədə saxlamaq üçün bir addım ola bilər. Əlbəttə ki, genetik faktorlar olsun. İndi bu insan belədir də. Bəzən elə olur ki, bu adamın artıq çəkisi yoxdur. Bu adamın şəkəri yoxdur, heç nəyi yoxdur. Amma genetik olaraq bu insanın insulin direnci var. Yəni, bu insanın hüceyrələri insulinə qarşı həssas deyil. Belə bir şey də olur təəssüf ki. Bu adamın yeməyi də normal, hər şey də normal, amma insulin direnci var. Olur.